Bakıda keçmiş hər boşandığı arvadına yaşatdığı qorxulu anlarla bağlı bəzi təfərrüatları bəlli olub. Bu barədə lentəzə ərindən ayrılmış Günnara Kazmova özü danışıb. Onun sözlərinə görə 2021-ci ilin oktyabr ayından atasının evindədir. 2022-ci ilin Yayından bu başladı yalvarmağa, barışmaq istədə. Əslində bir müddət mən də barışmağı düşünürdüm. Sonra zamanla dəyişmədiyini, yenə eyni insan olduğunu gördüm. 2023-cü ilin fevralın 27-sində rəsmiən boşandıq. 4 yaşında bir oğul övladımız var. Xanım keçmiş həyat yoldaşının narkoman olduğunu iddia edir. Evli olanda söyüşkən idi, söyürdü, içirdi narkotik çəkirdi. Sonra gəlib məni döyürdü. Axırda dözə bilmədim. Atamın evinə gəldim. Onunla Bakı'da qalırdım. İndi Tovuzun Əyübü kəndində atam gəl deyəm. Hər gün gəlir, dayanır qapımıza, söyüşsür, anamı döyür, mənə təhqirlər edir. Artıq bezmişəm. Gulnara Kazmova polisa müraciət etdiyini deyib, polisa müraciət etmişdi. İstintaq prosesi gedir. Amma artıq dözə bilmirəm.